3000 nəfərdən artıq sakinin yaşadığı Qubanın Amsar kəndində 150-yə yaxın ailə içməli su problemindən əziyyət çəkir. Şimal büromuzun müxbiri Rauf Əhmədov verilişimizə müraciət edən sakinlərlə görüşüb və onları narahat edən susuzluq probleminə aydınlıq gətirməyə çalışıb. Öz su bəridisində əziyyət çəkirik. 3 gündən, 5 gündən maşınla su alırıq, bu çənlər, boşqalar doldururuq. Nəinki malqarımız ölür, nəinki özümüz. Hər şey budur vəziyyətimiz. Xahiş olunur ki, bizə su təşkil olunsunlar. 3000 nəfərdən artıq sakinin yaşadığı Qubanın Amsar kəndində 150-yə yaxın ailə içməli su problemindən əziyyət çəkir. Sakinlər bildirir ki, yaşadıqları ərazidə artizyan yoxdur. İçməli su mənbəyi kimi bulaqlardan istifadə edilir. Lakin quraqlıq səbəbindən bulaqlar quruduğundan hazırda su onlar üçün qızıla dönüb. Susuzluqdan əziyyət çəkirik. Biz deməli neçə illərdir ki, öz hesabımıza bulaqdakı quruyan suları demək olar ki, tez-tez təmir edirik, hardansa su ilə bir təhər özümüzü dolandırırdıq. Anda indi çox çətindir. Ben burada 30 ildir yaşayırım. Bu suları özümüz çəkmişik bulaqlardan. Çəkmişik, hər zaman istifadə edədi o bulaq suları ilə. Şimdi bütün yaz sular quruyub, bulaqlarda su gəlmir. Sakinlərin sözlərinə görə hazırda məcbur qalaraq içməli suyu pulla alırlar. Bu isə onlara baha başa gəlir. Bu səbəbdən də sakinlər problemin bir dəfəlik həlli üçün yaşadıqları ərazidə artizyan quyusunun qazılmasını istəyirlər. Su alırıq hər yani, maşınla. O da elə adam var ki, qabı var doldurur. Elə adam var ki, qabı yoxdur, doldura bilmir. Qalırıq əziyyətdə də. Demək olar ki, hamı 2 gündən bir, 5 gündən bir hər qapıda maşın görürsünüz, su maşınlarını görürsünüz ki, cəmaat su pulla alır. Pulla da hər adamın imkanı çatmır. Bir ayda 5 dəfə, 6 dəfə elə vaxt olur ki, ən az olanda heç olmasa 4 dəfə alırıq da suyu. Çox çətindir. Xahiş edirik imkan daxilində lazımı qurumlara çatdırın ki, bizi heç olmasa artizanla bizi təmin eləsinlər. Su yox, heç nə yox. Pulla alırıq, o da çatmır. Nə qədər pulunu alacaq suya, uşaqlar çox, malqara, kənd yerində çox su gedir. Biz də rica ediyoruz ki, bu bizim məhləmizə, bir 90-100 nəfərimiz var bu çayın bu üzədə, bizə artizan su çəksinlər, rica ediyoruz. Sakinlərin üzləşdiyi problemi Amsar Bələdiyyəsindən də təsdiq etdilər. Bələdiyyədən bildirildi ki, təkcə qeyd olunan ərazidə deyil, eyni zamanda kəndin daha üç hissəsində içməli su ilə bağlı çətinlik yaşanır. Bununla bağlı bələdiyyə tərəfindən Azərsu Açıq Səhmdar Cəmiyyətinə rəsmi olaraq müraciət olunub. Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirilib ki, maliyyə ayrılacağı təqdirdə məsələ müsbət həllini tapa bilər. İndi sakinlərə ümidlə gözləmək düşür. Ümid edək ki, məsələ tezliklə müsbət həllini tapsın və sakinlər həyat mənbəyi olan sudan rahatlıqla istifadə edə bilsin.